xanıma da Allah xoş günlər versin sizə də. Bu havanı ilk dəfə lentə alıb aləmə yayan sonradan çox adamlar dedi mən yaratmışam bu havanı. Yaşı neçə il yaratdığın havanı deyir 4 il bundan qabaq yaratmışam. Ancaq canlı çiçək xanım orada onu qeyd eləyib 8 ildən çoxdur. Ben o işe, yok havanın ben özüm doğrudan üzümün evimin çırpıntılarıdır. Demeli Allah yar müəllim 400 sayfadan ibaret bir ben o işe kitabı bıraktılar. Qurbani məclisi. 400 sayfə ancaq ben o işe şeydir. Siftəsi de Qurbani babadan başlayır. Bu kitap hazırlananda bana dediler ki Aşıq Bənövşə şiirim var mı? Dedim vallahi mən o qədər şiir yazmıram ki hər mövzuda da şiirim ola. Ancaq indi fikirləşərəm. Bir şey olsa mən çatdıraram sizə. Tərpədən olsa yazarım. Çox şükürlər olsun bu saat bir çox torpaqlarımız alındı. Qalanı da inşallah alınar. İnşallah. Bəzən deyirdilər ki Bənövşəmiz qəriflikdə qalıb. Ancaq mən razılaşmırdım. Ki ben öş öz yerindədir, qərib bizik. Niyə ben öş ordadır? Qəribsəm, qərib bizik. Yurt daşısan ay ben öşə. Demirəm ki dərd çəkməyə sən naşısan ay ben öşə. Burasını da mən qeyd edeyim ki Qurbani baba elə bir qələm çəkibdir ben öşə. Heç kəs o xəttdən çıxa bilmir. Hətta Böyük Səməd Vurğun yazır ki yüzümde gördüğüm ne intizardı, kalbimde vakit sirri mi vardı? Gel ondan söz açma, indi bahardı bağrımı döndürme kanı ben öyle. Veyahut gelir ustad aşk kemandar. Neden belə qəm çekirsen oğlum baxan ay ben öyle. Kəz baxıb boynum bükürsen qəlbi yaxan ay ben öyle. Heç kəs bu 400 səhifədə çıxa bilmir burada. Orbitdən sonra. Bəli. Qəribsəmə qərib bizi yurt daşısan ay ben öyle. Demirəm ki dərd çəkməyə. Sən naşısan ay ben öşə. Boynun bükük, kalbin üzük, sən gündə isanma düzük. Bütün güllər olsa üzük, sən qaşısan ay ben öşə. Həsrət kəsib aramızı, bulan yoxdur çaramızı. Göz göz olan yaramızı az qaşısan ay ben öşə. Şahidisən olanların, Cahangir təks olanların, yurt yuvasız qalanların göz yaşısan ay ben öşə. Doğrudan da burada bu Bənövşə şiirini çok güzel kabul edilir. Güzel de açıklama verdiler. Ve hemen sözün təsirindən bir zümzümeli bir hava. Oh, my God.
Oh,
çeremedim yarana. Gün o gün olsun, Tanrı bize Turan dünyasını göstersin. Tanrı türkü olsun. Yakin ki ezel ahır dünya türkün olacak.